Cavanşirin hamı şikayət edir. Nümayəndələri qəbul eləyəndə təhqir eləyir və ya bu insanlar təhqir çiz yığışırlar. Onu qoyublar o ki, öz vəzifəsini yerinə getirsin, amma vəzifəsindən sui-istifadə eləyir, cəmaatı təhqir eləyir, hegemonluq eləyir. Bugün bir qrup keçmiş Sovetski sakini Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın qəbuluna düşmək üçün Heydər Əliyev adına idman konsert kompleksinin önünə toplaşıblar. Sakinlər deyirlər ki, etiraza səbəb onlara verilən kompensasiyanın hesablanması zamanı, devalvasiyanın nəzərə alınmaması və evlərin ölçümə prosesi zamanı baş verən qanunsuzluqlardır. Onlar bildirirlər ki, Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusifov onlarla çox kobud rəftar edərək şikayətlərini dinləmək istəmir. Heydər Əliyev fondunun nümayəndəsi ilə görüşdə olan sakinlərə bu haqda birinci vitse-prezident Mehriban Əliyevaya məruzə ediləcəyi bildirilərək, etirazçılara 2020-ci ilin yanvarın 7-sinə qədər səbirli olmağı və veriləcək qərarı gözləməyi məsləhət görüblər. Sakinlər yanvarın 7-si veriləcək qərarı gözləyəcəklərini, müsbət cavab olmadığı təqdirdə aksiyaları davam etdirəcəklərini bildirdilər. Bax, mənə şəxsən 13.700 pul verdi, 10 kvadrat evim var, çöçdülər, köçdülər, heç indi qalmışam bayırdə, heç ev də ala bilməm 13.700-ə, nə ev alım? 13.700-ə harada ev satın, kəndlərdə torbağı sotub 5.000-ə verirlər. Biz harada ev alaq, bizim pulumuzla hamısı ev aldı, maşın aldı, evli maşınlı oldular, köçdülər villalara, biz qalmışıq çöllərdə, pul yox, pənə yoxdur ki, alaq. Milyonlarla insan yığılıb bura. Sovetski millətinin hamısı avlatdılar. Hamısı bayırda qaldı. Pul vermədilər təmir başlı. Belə şey ola. Bizi qaçqın elədilər. Bakı qaçqınları biz. Bakı qaçqın. Qaçqına gene hörmət edirlər. Ev tikirlər, bina verirlər, yer verirlər. Ancaq kompensasiya verirlər olaraq, pul verirlər. Bəli. Ancaq bizə heç nə. Hop gəldilər. Gəldilər, kəsirdilər qapımızın ağzını. Çıxın. Bəli, çıxın. Maddi və mənəvi zorla, çətinliklər. Zorla çıxartdılar bizi. Atababa mülkündən bizi didakin elədilər. 30-50 il biz sığorta vermişik. Sığorta verən dedi ki, alamıyorsun. Siz torpağın pulunu ayrıca almalısınız. Ne torpağ pulu? Öz pulumuzu 26 kvadratını kestiler. Böyle de divarları var idi. Onları saymadılar. Hakkımızı istedim. Ben 6 tane asker vermişim. Ahın senede akıbetindedir hükümete. Hükümet bu uşaqlar için müşahat yaratmış ki bir tane otağı alın bir neyse olması evlendirir. Normal mi pul versin evlendirir. Bu olan kompensasiyaları ödəsəydik. Bu qədər millətli bura gəlməyə nə ehtiyacı vardı? Bu xalq oturardı evində, rahat, bayram qabağıdır, bayramlarını keçirdərdi. Evləri elə söktülər ki, atdılar ev, nə əşya çıxarda bildiyiniz, əşyalarımız yollarda, aylarla kvartiyat qalan insanlar var. Bu boyda əziyyət, zülüm olmaz axı. Cavanşirin hamı şikayət edir, nümayəndələri qəbul eləyəndə təhqir eləyir və ya bu insanlar təhqir üçün yığışırlar. Onu qoyublar o ki, öz vəzifəsini yerinə getirsin, amma vəzifəsindən sui-istifadə eləyir, cəmaatı təhqir eləyir, hegemonluq eləyir. Bax, mənim iki nəvəm var, iki saldaq böyüdürəm. Onların gəlib prezidentimiz nümayəndə göndərsin, gəlsin onun evinə baxsın ki, o nə vəziyyətdə yaşayır. Onun evinə yağışlanır, şərayəti yoxdur, hamamı rahatdır, tualeti rahatdır, nasıl rahatdır. Üç nəvəm var, biri qızı, ikisi oğlandı, 14-15 yaşları var, bir gün sabah onlar əsgər gələcək. Bizim əsgərimiz o, prezidentimiz bizim səsimizə səs versin. Hanım, tək siz o vəziyyətdə deyirsiniz, Sovetskidə köçənləri hər bir o vəziyyətdədir, hər biri çətinliklə üzləşir. Qeydiyyata düşə bilmirlər, hara gedilər, hər yerdə qapılar üzlərinə bağlıdır. Niyə deyil olmalıdır, niyə bu cəmatın yaxşı yaşamağa haqqı yoxdur? Bu cəmat burada oturmazdı bayramı, gedərdi evində bayrama hazırlıq görürdü. Bədrən. Əbilov 14 sakiniyəm. 2017-ci ildə bizim evlərimiz üçündür. Özümüzün xüsusi mülkümüzü Jekdür. Yəni mənim orada neçə illər qaynatan, 100 ilin evidir. Qaynatan, yoldaşımın babası. Ora vergi veriblər də. Heç o kağızlara da baxan olmadı. Mən 5 dəfə getdim, qol çəkmirdim. Yəni məni qane eləmirdi. 3 evladım, evli hərəsinin 2 uşağı, bir də mən yoldaşım. Yəni onlar verənmiş, pula az, çox az miqdarda pul verirlər, 50 min civarı, 51 min civarında. Onu da 1000 manatın cəhə bizə kvartal üçün pul verirlər. Yəni mənim çox getdim, gəldim, mənə dedi ki, elə get o
nədir? Cavanşir müəllim. Cavanşir müəllim kresloda Səmədlə dala qabağa gəzdirirdilər ki, ya, elə də yazarsınız, heç qorxmayın. Mən dedim ki, mənim o pul mənə qane eləmir. Mən dedi ki, ged o 51 minə, bir dənə həyət al, evdə uşaqları da yığyanlar. Kim bu saat uşaqları ilə yaşayır ki? Olan öz ailələri var da, savaşı. Mən də gözləmişəm, 50 ilin gəlmə olmuş. Gözləmişəm ki, bu günümüz gəlsin, biz də ev olaq, uşaqlarımız rahat yaşasın da. Heç nə eləmədilər. Mən indi özüm qeydiyyatsız 3 ildir yaşayıram, uşaqlarım da polisə qeydiyyatladı. Çünki biz ev ala bilmədik. Bir dənə oğlumun birinə Sulu Təpədə, palçığın içində ev almışam, qeydiyyat polislər yasamam. Bir dənə balaca oğluma da elə belə 10 min pul verdim, qaynatası həyətindən bir sok verib, o da hələ də bankdəyik, hələ də bir şey eləyə bilmir. Yəni, oğlum, biz heç nə istəmirik, bizim arxamızda duran prezidentimiz var, Mehriban Əliyeva hörmətli xanımımız var, biz də istəyirik ki, mən yaltaqlıq da eləmirəm, ilk qadın olmuşam ki, Heydər Əliyevin imzası ilə mən yapan üzv olmuşam. Mən ilk qadın olmuşam, yəni işləmişəm, xaltır işləmişəm 30 ilə yaxın. Yəni bizim yəni Sovetski məhləsi kimi bizim yəni məhləmiz olmayıb. Hamımıza mehriban olmuşuq bir-birimizin dərdinə, zərinə. Ona görə oğlum biz də xahiş edirik ki, çoxumuzda bizim bu insanlarımıza yardım eləsinlər. Çoxusunda heç evi yoxdur. Çoxusu evsiz yaşayır. Valla o verən pula ev də almayıblar. Elə mən də onların içində. Mən ayağıma kulaq keçirib gəlirəm, bala palçığın içində. 11 minə mən ev aldım, vəssalam. O da qeydiyyatsız, heç ev də demək olmaz. Yaşamalıydı. Xahiş edirik prezidentimizə, möhtərəm prezidentimizə. İmkan eləsək, bizə də köməkliyik. Xahiş edirik. Mən uşaqlarım üçün neçə bir şey edirəm də. 5-70 3 gündə yaşayırım. Hanım, siz də 3000 kvadrat nəzi verirdi? Nə qədər məbləq sizə kompleks edirəm? Mənim kvadratım çox idi. 150 kvadratım var idi. Nə qədər verirəm? Mən cəmi 120 mənə. Qocaba çıxar? Cəmi. Cəmi 120 mənə pul. Mən onu nə alabiləm? 4 dəfə alam. 4 ailə. 2 oğlum, özüm, qızım. 4 ailəyə mənə verici cəmi o oldu. Ərzəmizi götürdülər, bizi yaxşı qarşıladılar. Mehriban xanımla danışacaqlar bizim dərdimizi, hamısını dediyim Sovetskin adına. Ayın 7-si üçün bizə cavab gələcək. Yanvarın 7-si. İnşallah, inşallah. Necə gəlirsiniz cavabı? Yaxşı olar inşallah. Allah sizlərə də can sağlığı versin. İnşallah. Xanım, bir dəyişim, siz kimin qəbulunda oldunuz? Biz Oktay müəllim qarşıladı bizi. Nə dedin? Nə dedin? Ərzəmizi verdik, təqdim elədik, sözümüzü danışdıq. Sovetski bütün cəmaatın adından. Baxdı. Bir iki dən şikayətlərimiz vardı ölçülərə görə, evlərin ölçüləri biz ölçülməyik. Onları dedi, deyid elədi özündə və dedi ki, ayın 7-sində sizə cavab veriləcək. Mehriban xanıma çatdıracaqlar. Siz özünüz səkiminizə? Seyyul Abdullayeva, Sovetski sakin.